Avropa İttifaqı Rusiyaya qarşı sanksiyaların müddətini 2025-ci ilə də uzadıb. RTV-nin məlumatına görə bu barədə qərar artıq qüvvəyə minib. Bu arada Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen Rusiyanın dondurulmuş aktivlərinin taleyinə aydınlıq gətirib. Bildirib ki, yaxın günlərdə adı çəkilən aktivlərdən gələn 1 milyon avro məbləğindəki gəlir Ukraynanın hesabına köçürüləcək. Qeyd edək ki, Avrozona və Böyük Yedilik ölkələri, eləcə də Avstraliya, Rusiyanın 260 milyard avro dəyərindəki aktivlərini dondurub.